Azərbaycanda əsgərlik müddətinin dəyişdirilməsi ilə bağlı xəbərlər son günlərdə bir çox insanlarda maraq yaranmasına səbəb olub. Hal-hazırda Azərbaycan Respublikasında hərbi müddət dövrü universitet təhsili almayanlar üçün 1 il 6 ay, universitet təhsilini bitirənlər üçün isə 1 il müddətində olur. Bir sıra şairlər isə bu müddətin 3, hətta 6 aya qədər qısaldılacağını söyləyir. Yəni, hərbi müddət dövrü universitet təhsili almayanlar üçün 1 il 3 ay, universitet təhsilini bitirənlər üçün isə 9 ay müddətində ola bilər. Hərbi ekspert, ehtiyatda olan polkovnik Şair Ramadanovun sözlərinə görə, hərbi xidmət müddətinin azaldılıb artırılması hər ölkənin daxili işidir. Bu, müəyyən şəkildə çağırışçıların, yaxud hərbi xidmətdə olanların qarşısında qoyulan vəzifələrdən asılıdır. Polkovnik Azərbaycanda profesional ordu quruculuğu siyasətinin həyata keçirildiyini sözlərində vurğulayıb ki, bizdə əsas ixtisaslar üzrə müddətdən artıq xidmət edənlər çoxdur və onların həqiqi hərbi xidmətdə olan əsgərlərdən üstünlüyü göz qabağındadır. Biz vətən müharibəsinə bunun şahidi olduq. Azərbaycanın müharibədən öncə profesional ordunun qurulmasına rəhbər tutaraq müddətdən artıq xidmət edənləri orduya cəlb edilməsi, onları əsas vəzifələr təyin etməsi vətən müharibəsində zəfər qazanmağımızı şərtləndirib. Həmçinin ekspert vurğulayıb ki, Azərbaycan müharibədə qazandığı təcrübədən irəli gələrək ordunun gücünü daha da artırır. Müharibə başlamadan öncə bizim müqavilə əsasında xidmət edən hərbi qulluqçularımızın sayı 60-70% təşkil edirdi. Əgər biz bu istiqamətdə inkişaf etsək, həqiqi hərbi xidmətdə olan vəzifələrə uyğun olaraq əsgərlərin qarşıya qoyulan vəzifələrini yerinə yetirmək, yaxud biliklərə sahib olmaq durumu bir daha nəzərdən keçirilə bilər. Ramadanov bundan sonra konkret qərarlar qəbul edilə biləcəyini söyləyib. Daha sonra söyləyib ki, mən istisna etmirəm ki, hərbi xidmət müddəti azala bilər. Ümumiyyətlə, gələcəkdə həqiqi hərbi xidmətli çağırışçıların sayı azala bilər. Ola bilsin ki, gənclər elə vəzifə daşıyacaqlar ki, orada prinsip cəhətdən xidmət müddətini azaltmaqla onların yiyələnəcəyi vəzifəyə kifayət edəcək. Hazırda bu barədə danışmaq tezdir. Ümumiyyətlə, hal-hazırda əsgərlik müddətinin azaldılması ilə bağlı rəsmi qərar yoxdur. Buna baxmayaraq, gələcək müddət ərzində həqiqi hərbi xidmət dövrünün azaldılması mümkün də ola bilər. Hər hansı bir rəsmi açıqlama və ya plan olarsa, bu barədə rəsmi mənbələrdə məlumat verilməsi gözlənilir. Bu mövzu ilə bağlı bir yenilik olub-olmadığını izləmək üçün Müdafiə Nazirliyi və ya digər rəsmi qurumların açıqlamalarını izləmək faydalı ola bilər.